Heydər Əliyev mərkəzində Bakı, Mən Səni Sevirəm filminin təqdimat mərasimi olub. Mərasimdə Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyeva iştirak edib. Bakı, Mən Səni Sevirəm layihəsi doğma şəhərimizə kinematografik sevgi etirafıdır. Kino Almanax yerli kinematografçılarla yanaşı Rusiya, Böyük Britaniya, İspanya və Rusiyalı rejissorların ekranlaşdırdığı 10 novelladan ibarətdir. Çəkiliş məqamından maraqlı kadrların nümayişindən sonra ekran əsərinin prodüserlərindən biri Yegor Mikhalkov Kançalovski kino layihənin reallaşmasında göstərilən dəstəyə görə Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevaya və layihənin rəhbəri Fondun vitse-prezidenti Leyla Əliyevaya minnətdarlığını bildirdi. Çəkilişlərdən böyük zövq aldığını söyləyən qonaq bunu Bakı və bakılıları daha yaxından tanımaq fürsəti kimi dəyərləndirdi. Artıq bu şəhər həmişəlik mənim yaddaşıma həkk olunub. Mən bir daha əmin oldum ki, Bakı dünyanın ən gözəl şəhərlərindən biridir. Layihədə beynəlmilər heyətinin yer alması onun mənzərəsinə də təsir edib. Buradakı 10 hekayə, 10 fərqli baxış, yanaşma tərzi və iş üsulu deməkdir. Bu mənada mənim üçün də böyük təcrübə oldu. Kino Almanax dünyada milyonlarla tamaşaçının böyük maraqla izlədiyi beynəlxalq layihənin davamıdır. Mosfilm kinokonserinində istehsal olunan Bakı Mən Səni Sevirəm layihəsinə hər biri 9 dəqiqəlik qısa metrajlı Aziya, Görüş, Rəssam, Həyət, Bəhram Gür, Xəzər Atlantidası, Lotareya bileti, Sevgi haqqında, Aysel, Təsadüf novellaları daxildir. Öz komandamla fəxr edirəm. Biz Lotareya bileti adlı novellanı çəkdik. Romantik komediyadır. Bakıda işləmişdir. Deməkdən böyük sevgi aldım. Məmnuniyyətlə burada ikinci filmi çəkərdim. Gerçəkdən çox romantik, çox güzəl bir şehir. Çox gerçəkdən samimi bir şəkildə sevdim. Bu projədə mən iştirak etmişəm bir aktor kimi, bir vətəndaş kimi. Sevinirəm ki, mənim uşaqlıq arzum həyata keçib. Mən Yegor Kançalovskin çəkdiyi filmdə varam. Yəni, orada balaca bir epizoddur. Mən onu özünlə, yəni iş mənə çox maraqlı idi ki, onların baxışı necədir. Filmin hazırlıqlarına 2011-ci ilin noyabrında başlanılıb. Çəkilişlər 90 gün davam edib. İki sesiyada yaz və yay fəsillərində çəkilib. Kino Almanaxın çəkiliş heyəti 138 nəfərdən ibarət olub. Kütləvi səhnələr də nəzərə alınmaqla Bakı Mən Səni Sevirəm layihəsində 150-dən artıq aktor və aktrisa rol alıb. Filmin nümayişindən sonra yaradıcı heyət səhnəyə dəvət olundu. Onlar layihənin reallaşmasına verdiyi dəstəyə görə Leyla Əliyevaya təşəkkürlərini bildirdilər. Film böyük beynəlmiləl heyətin doğma şəhərimizə heyranlığının ifadəsidir. Hər nə qədər rəngarəng və fərqli olsa da, bütün hadisələrin mərkəzində Bakının poetik obrazı dayanır. Ekran əsəri milli mənsubiyyətindən asılı olmayaraq, onu izləyəcək milyonlarla tamaşaçıda ənənə və müasirliyi özündə bəsləyən paytaxtımıza sevgi və marağı daha da artıracaq. Dürdanə Hacıyeva, İlqar Abdullayev, Ülkər Sarıyeva, Carçı.